Qasımova Nuridə Rauf qızı 1993-də ana ailə heyəti qurub. 1994-dən mən dünyaya gəlmişəm. 4 yaşımda anamla atam ayrılıb. 8 yaşımda biz Rusiyaya çıxdıq. 12 il orada yaşadıq. Sonra Bakıya gəldi. Bakıya gələndən sonra rəhmətli nənəm mənə zəng elədi ki, bəs Nuridə gəl bizə, sənin qardaşından, bacından tanış eləyim. Münasibətimiz oldu. 2014-də mən ailə qurdum. 2014-də həyat yoldaşım icazə vermədi açığı, yəni bu açıqlamamı eləmək üçün. Dedi ki, yəni olunmasın da, sən efirəzədə çıxma. Ona görə elə uzun müddətdir qapalı qaldı, yəni bu söhbətin üstü. Hal-hazırda indi qardaşımla aram yaxşı vəziyyətdir, yəni ki, danışmırıq. Mən istəyirəm qardaşımla aram düzəlsin, yəni bir oğlum var Yusif 7 yaşında. O baxır dayısına, baxır efirlərdə, belə deyək də, çox yəni pis olur. Deyir ki, mama, ben daimle tanış ile. Bilirsiniz, benim hayatta bir oğlum var. Benim aile hayatım bozuldu. Ben istedim ki, benim o oğluma geleceğine dayanan bir dayısı olsun. Yani ben özüm bacı kardeşsiz büyümüşüm. Evin tek kızı olmuşum. Atasız büyümüşüm. İstedim ki, Yusif'in arkasında bir dağ kimi dayısı olsun. Həyətdə tək. Bacım, qardaşım var, sağ olsunlar. Heç bir şeyin bizim aramızda idi. Yəni, çox güman ki, istəməzdim belə olsun. Dayağım olsun, qardaşım dəstək olsun. Maddi mənəvi heç nə gözləmirəm. Şükür Allah, hər şeyim də var. Sadəcə olaraq istəyirəm ki, qardaşım arxamda olsun. Özümü kimsəsiz hissəyirəm. Onsuz da atamızı itirdi. Atam bu dünyada yoxdur. Ona görə də istəyirəm ki, arxamda ayağım yəni olsun. Qardaşımla bizim 2013-də, 2012-13 arasında çox belə xoşa gəlməz, yəni heç bir şeyin üstünə aramızda idi, ailəvi şəxsi problemlərlə bağlı. İndiki ağlım olsaydı, çox yəni peşmanım o sözlərimə görə. Gələ o sözü mən deməyirdim, yəni Nicatı mən özünə dönüb ədə üzr istədim. Mümkün Nicatı, yəni hər şeyi qoya bir kənara bizim yəni qanımız bir, canımız bir, biz yəni ögəy sayılmırıq, bizim atamız birdir. Yəni bu dünyada heç istəmirəm, bircə mənim qardaş kimi dayaq ol, hamı kimi yəni mənim də qardaşım yəni yanımda olsun. Maddi manevi bir şey umuram, sadəcə özüm mənim üstümdə olsun, o mənə yetir. Sosial şəbəkələrdən yazıram, cavab vermir, əngəlləyir. Bir dəfə cavab verdi, yazdı ki, mən sənə bacılıqdan yəni, silmişəm də, yəni, mən də yazdım ki, yəni belə eləmədə, yəni biz ata birdir, ana ayrı da olsa, qanımız bir, canımız birdir. Nicat mənə baxırsa, demək istəyirəm ki, Nicat, yəni gəlib getmişəm sizin evə, çörək kəsmişik, bacı qardaşıq, sən mənə nuruşun, nuruşun. Bircə Nicat mənə bağışla, bilirəm, qəlbin qırılıb. Ola bilər ki, hələ də ürəyində mənə qarşı kim var. Amma nəzərə al ki, mən də hər bir şey risk aldım, sənə müraciət elədim, xayiş edirəm, bunu cavabsız qoymaq. Mən bura gəlmək amacım qardaşımla barışmaqdır, Nicat Rəhimovla. Ata bir ana ayrı bacı qardaşımdır, yəni onu özümə ögəy bilmirəm, hər zaman doğma bilmişəm. Bizim media, çox güman edirəm ki, mənə dəstək olarsınız, qardaşımla biz yenidən bir araya gələrik, qardaşım mənə bağışlayar.